Emosiyalarıma göre sizden özür istedim. Ben bir jurnalistim ve jurnalistin böyle bir, daha doğrusu öz hislerini, öz ifadelerini işine yansıtmamalıdır, göstermemelidir. Ve bu jurnalistikanın prinsipi de var ki, his olmamalıdır. Ve ben hazırda bilirim ki, jurnalistikanın prinsipini pozuram. Yani çünkü son günler təqdim etdiyimiz bu icra memurlarının özbaşınalığı haberler hakikaten de prinsiplerimi de pozmağa, prinsipleri de pozmağa vadar edilir. Ne deyə bilərəm? Yani çoxdur, siyahı çoxdur. Əslində burada bəlkə bu qədər emosional olmanın səbəbi ondan ibarətdir ki, ətrafında kifayət qədər yəni bu yardıma ehtiyacı olan şəxslər var. Və bu şəxslər bilirəm ki, necə səbirsizliklə həmin ərzağın yolunu gözləyirlər. Düzdür. Hazırda bəlkə bu mənim üçün axırıncı bir efir ola bilər. Çünki mən bu kanalın işçisiyəm və bu platformadan bu fikirləri çatdırıram. Və aydındır, başa düşürəm ki, mənim bu fikirlərim rəhbərli tərəfindən xoş qarşılanmaya bilər. Amma əgər mənim üçün belə bir fürsət düşübsə, belə bir imkan varsa, mən bu platformadan o şəxslərə, o harınlanmış məmurlara demək istəyirəm ki, haram olsun. Çünki bu qədər insanları belə bir çətin dövrdə, belə bir viruslu, bəlalı dövrdə həmin şəxslərin bir tikə çörəyinə göz dikirsiniz. Allah gözünüzü doydursun. Əgər doymasa belə, hazırda gedişat onu göstərir ki, geçdiniz, həbsdə doyacaq gözünüz.